Allah subhanahu wa taala buyurur ki ey ha lədin amənu töbu ila llahi töbətan nasuha ey iman gətirənlər Allaha nasuha tövbə edin Allaha nasuha tövbə edin yəni Allah Taala möminləri xitab edir kim ki iman gətirib onlara xitab edir ki Allaha nasuha yəni səmimi və sadiq tövbə edin alimlər ittifaq ediblər ki nasuha tövbə Yəni o bəndədən kində səh təvəbə çıxıb, nəsuh, yəni səmimi və sadiq təvəbə bütün keçmiş günahları silir. Bütün keçmiş günahları silir. Yəni nəsuh səmimi təvəbə 2 əlam 2 böyük əlamət var. Nəsuh təvəbənin 2 böyük əlaməti və 2 böyük şərti var. İnsan keçmiş etdiyi günaha görə bərg peşman olmalıdır. Keçmiş günaha görə bərg peşman olmalı və bütün gələcək həyatını səy şey göstərib islahı üçün çalışmalıdır. Və tövbədən sonra gələcək həyatını gələcək həyatı üçün bütün bacarığı, səyi şey ilə cəhd edib həyatını islah etməlidir. Keçmiş günahlara tövbə, yəni keçmiş günahlara peşman olmaq, nə edib, nələr edib ona peşman olmaq və gələcək qalan həyatı üçün bütün səy bacarlığını göstərmək ki, hə, göstərməkcə həyatı islah olunsun. Yəni gələcək həyatının islahı üçün çalışmaq və keçmiş günahlara görə bəlk peşman olmaq nəsuh tövbənin ən böyük əlamətidir. Yoxsa Allah qorusun, insan dili ilə əstəxfirullah deyirsə və qalbi ilə günahdan qayıtmağı istəmirsə, artıq o nəsuh tövbə etmir. Yəni insan əstəğfirullah deyir, lakin qəlbində o günaha görə peşman olmuyor və o günahdan qayıtmıyib. Qəlbdən qayıtmıyib, dillə qayıtdı. Artıq bu nəsih tövbə deyil. Yəni misal üçün insan tövbə edir ki, ya Rabbi, bu gündən sonra da içki içməyəcəm. Lakin bu dil deyir, lakin insanın qəlbi ə, o günahdan qayıtmıyib. Öz qəlbində, öz niyyətində bilir ki, haçansə o günahı edəcək. Haçansə o günahı bir dəfə edəcək. Yəni bu artıq nəsəh tövbə deyil. Dil əstəğfirullah desə də, lakin qəlbiylə qayıtmayıb. Lakin insan qəlbiylə qayıtsa və bütün günahlarına görə peşman, keçmişdə nə edibsə, peşman olub əstəğfirullah etsə və gələcək həyatını düzəlməsi üçün islah, islahı üçün səy göstərsə, bu artıq məsəh tövbənin ən böyük əlamətidir. İxlasla.com saytı tərəfindən təqdim olundu.